Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Mübariz TV-ni izləyən hər kəsə Allahın salamı olsun. Bu videonu tək Mübariz TV üçün yox, İnqilab TV, Diktator TV və bütün Hüseyn TV, Xalq TV və təbii ki, məhz Mübariz TV. Ümumiyyətcə, bütün kanallarımız, bütün siyasi blogerlər üçün çəkirəm. Tək adını saydığım, sadaladığım kanallar, media qurumlar YouTube-da paylaşmaq deyil, bütün insanlar, bütün siyasi blogerlər, istənilən sosial şəbəkədə bütün əqidəli insanlar, siyasi, müxalif düşüncəli insanlar bu videonu paylaşa bilər. Video nədən ibarətdir? Əli Kərimlinin, Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimlinin ölüm fərmanının verilməsi və Əli Kərimlini necə, kim, harda, nə ilə öldürməli idi, inanmırsınızsa, o zaman yaxın oturun və bu səs yazısına dəyərlən vətənlər qulaq asın. Əli Əsanov qəhbənin balası mənə görüş atdı. Göpləkana restorana axşam saat 9 söhbət vaxtına çəkər. Dedim, mənə niyə bu günə qoydun? Mən evmi? Dedi, bir şərtdən hər şey qayıdacaq. Dedim, nə şərtdən? Alıblar da mənim öv restoranları, obyektləri, pullarım, torpaqlarım, mən zəhmətimdə alverici olmuşam. Da, brad. Dedi, Əli Kərimli miting eləyəcək. Dedim, məni bir abir eləmə. Dedi, fikirləş, hər şeyin qayıdacaq. Sülük, inanmarsan, ay sülük. Dedi, karalır da bir Ramı Yusupov'da bir çıxartdı bir daha makara ki vurmalısam onu. Dedim, nə? Əli Kərimli. Dedim, miting. Əli Kərimli vurmalısam. Dedim, nə? Dedi, fikirləş. Mən tapancamı götürdüm. Zaman gələcək deyəcəm o tapanca növrəsi də mən dedim, Azərbaycanla harada bastırmışam. O gecə Azərbaycanla qaçdım. Bax, sülük budur. Biri mənə deyir Fedrə, biri mənə deyir Aftafa. Həmin növrəli tapancanı mən harada bağışlamışam. Onu mənə Əli Həsənov verdi. Dedi, Karalıqda xəbəri var, Rami Yusufovda. Sən dərxanada yatımsan, səni üçün oradan bıraxacaq, hər şeyin qayıdacaq. Çünki bu xalq məni, bu cəmaat məni söhür, bilirlər məni öldürəcəklər. Dostlar, bu cəmaat bir Aftafa deyir, biri Fedrə deyir, biri mənlə bir götə girəndi. Bugünkü ilk adam sənsən ki, tövbə, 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 sənə danışıram, Əli Kərimlinin yaşaması Allah dağla bilir də mən tərəfdəndir. Mən ona görə Bakıdan gecəkən qaçdım Gürcistana, oradan Türkiyə, oradan da Ukrayna. Bax, budur. Mən ona getmədim. Mitin qoluzaydı icazəli, mitin qoluzaydı icazəli. Mən mitingdə Əli Kərimli vurmalıydım. Mən də dedim, mən nəhdə öylə, mən adam öldürən də öylə, mən tizarətçiyəm. Bax, bu qəhbələr. Bir dənə tap o videonu görəcəksən, deməli, bax, Sovetiyanda mitingdə bir oğlan əlimdən kağızı alır, bu yandan Əli Kərimi, Əli Həsənovun işçiləri plakatı mənə verirlər. Kaşımlı, qalstıklı, onda biləcəksiniz maksud nədir, hərə bir söz yazır. Mən bunu inşallah oturmalı, tutmasınlar, eləməsinlər. Mən bunu açıq aydın, efirdə böyük. Mən bunu canlı yayında deyəcəm ki, bax, həmin maksuda. Eşitdiniz dəyərlən vətənlər, eşitdiniz dəyərli Azərbaycan xalqı. Əli bəy Kərimlinin öldürülməsinin sifarişini verən məlum, öldürəcək şəxs məlum, amma öldürülmür. Ortada silah var, silahın nömrəsi var və s. və ilaxırlar. Dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, 1993-cü ildən bu günə Azərbaycanın başında qara buludlar kimi dayanmış Əliyevlər və sonradan peyda olan Paşayevlər həqiqətən Azərbaycan müxalifətini hansı günə salır, içəridə 130-dan artıq siyasi məhbuslarımız hansı vəziyyətdə, hansı şiddətdədir və Azərbaycanda yaşayan 8-10 milyon arası Azərbaycan xalqında Azərbaycan xalqı hansı haqsızlıqlara, öz başınalıqlara uğrayır, bir Allah şahiddir, bir də ki, bunu yaşayan hər kəs. Buradan bütün dünyaya, dünya Avropa ölkələrinə və məhkəmələrə səslənmək istəyirəm. Bu şiddətə artıq bir
son deməyə, bu terrora dur deməyə çağırıram hər kəsi. Sağ olun, cənablar.